Xoş gördük, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Hər birinizi Kisail İnternet Televiziyasının efirindən salamlayıram. Hər zaman olduğu kimi siyasi baxış verilişini izləyirsiniz, əziz tamaşaçılar. Ölkə başı Cənab İlham Əliyev avqust ayının 24-də BMT-nin ölkəmizdə yeni təyin olunmuş rezident əlaqələndiricisi xanım Vladanka Andreyevnanı qəbul edibdir. Görüş zamanı ölkə başçısı çox mühüm fikirlər səsləndiribdir. Bununla bağlı bugün müzakirələrimizi aparacaq. Təbii ki, studiyamızın qonağı ilə. Studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Təftiş Komissiyasının üzvü siyasi elmlər doktoru, professor Elman Nəsirovdur. Elman Bey, hoş gəlmişsiniz, hoş gördük. Hoş gördük sizi və elə sizin bu səsləndirdiyiniz fikirləri bir daha göstərək, çox aktual məsələdə bugün müzakirə edəcəyik. Təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyiniz üçün. Elman müəllim, elə əvvəldə də söylədiyimiz kimi, həqiqətən də rezident əlaqədarı görüşdə ölkə başçısı çox mühüm fikirlər səsləndiribdir. Daha çox diqqət yetirdiyi məqamlardan biri 44 günlük müharibənin məsuliyyətinin təkcə işğalçı Ermənistanın deyil, eyni zamanda bu işğalçılığa göz yuman beynəlxalq birliyin də üzərinə düşdüyünü diqqətə çatdırıbdır. Bununla bağlı istərdim sizin ətraflı fikirlərinizi öyrənək. Əvvəla təşəkkür edirəm və söylədiyim kimi çox vacib, çox aktual bir məsələni bu müzakirə məsələsi etmişsiniz. Və cənab İlham Əliyev, ölkə prezidenti, BMT-nin ölkəmizə yeni təyin olunmuş əlaqələndiricisini qəbul edərkən bir sıra vacib məsələlər qaldırdı. Və xüsusilə söhbət BMT-dən gedərkən, artıq tarixə çevrilmiş münaqişə ilə bağlı danışarkən ilk növbədə ağla gələn hansı məsələdir? Ağla gələn odur ki, 1993-cü ildə həmin təşkilat BMT, onun təhlükəsizlik şurası düz 4 qətnamə qəbul etmişdi. Həm də bir daha vurğulayıram, qətnamənin hüquqi gücü var. Bu bəyanat deyil. Qətnamə qəbul etmişdi və həmin qətnamələrdə nə yazılmışdı? Erməni silahlı qüvvələrinin tamamilə qeyd şərtsiz və büsbütün olaraq Azərbaycan işğal edilmiş ərazilərindən çıxarılması, həm də o dərhal çıxarılması məsələsi əksini tapmışdı. Amma reallıq nədən ibarət oldu? 28 il ərzində bu qətnamənin heç bir bəndi işlər vəziyyəti gətirilmədi. O havadan asılı vəziyyətdə qaldı. Ermənistan onların üstündə xətt çəkdi, tapdaladı ayaqları altında. Beynəlxalq hüquqa bu qədər hörmətsizlik elədi. Və BMT Təhlükəsizlik Şurasının qətnamələrinin icrası isə yəqin sizdə sual yana bilər. İcbaridirmi? Məcburidirmi? Bəli. İcbaridir, məcburidir. BMT-nin nizamnaməsinin kimlər ki inanmır buna, kimlər ki buna şübhə ilə yanaşır, BMT-nin nizamnaməsinin zəhmət çəksinlər 25-ci maddəsinə baxsınlar. Həmin maddədə aydın şəkildə yazılıb ki, BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələrin icrası icbaridir, məcburidir. Yəni, xoşum gəlir, gəlmir məsələsi yoxdur. İcrə olunmalıdır. Bəs onda niyə icrə olunmur? Həm də siz təsəvvür edin, bu tarixin ironiyasıdırmı? İroniyasıdırmı? BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvü var. Onlar qəbul ediblər. Onlardan 3-ü isə Rusiya, Birləşmiş Ştatlar və Fransa bu münaqişəni həll etmək missiyasını üzərinə götürən ATD Minsk qrupunun həmsədrləridir. Bu iki qat məsuliyyət deməkdir. Bir var, sənədi qəbul edən təşkilatın Təhlükəsizlik Şurasının üzvü olmayasan, həm də söhbət daimi üzvündən gedir. Daimi üzvü olasan, qətnamə qəbul edəsən, nizamnaməni qəbul edəmiş olasan, amma bu icra olunmaya və 28 il ərzində buna dözəsən, nəinki dözəsən, bir çox hallarda açıq şəkildə Ermənistanı müdafiə edən bir korrupsiya idarəsi olasan. Bunlar hamısı çox təəssüf və təəccüb doğuran məsələlərdir və cənab prezident onu da yeni səfirin əlaqələndiricinin nəzərinə çatdırdı ki, bizim attığımız bütün addımlar beynəlxalq hüquqa söykənib. İlk növbədə BMT nizamnaməsinin o məşhur 51-ci maddəsinə, həmin maddəyə görə ərazisi təcavüzə məruz qalan dövlətin fərdi və kollektiv müdafiə hüququ var və biz ondan istifadə eləmişik. Biz hətta 27 sentyabrda əks həmlə ilə Ermənistana qarşı vətən müharibəsinə başlayanda da yenə beynəlxalq hüquqa söykənmişik. Yenə də BMT-nin onun məlum 51-ci maddəsinə deməli nəzərə almışıq. Ona istinad edirik biz müharibəni artıq reallaşdırmışıq. Əks həmlə ilə biz hücum etməmişik. Biz hücuma və təcavüzə məruz qalmışıq. Və bütün addımlar hamısı Azərbaycan tərəfindən beynəlxalq hüquqa söykənən atılmış addımlardır. Amma indi nəyin şahidiyik? Onun şahidiyik ki, ATƏT Minsk qrupu bu 28 il ərzində heç nə etmədi. Münaqişənin həlli ilə bağlı heç bir real nəticə əldə etmədi. Amma bir çox hallarda mane olan faktora çevrildi. Mane. Xüsusilə müharibə dövründə Fransanın timsalında, onun prezidenti timsalında, qanunverici hakimiyyət timsalında dəfələrlə Ermənistanın açıq şəkildə müdafiəsini gördük.
Hətta hədələyici bizim ünvanımıza bəyanatda səsləndirdilər. Hətta o məşhur ifadə var, Roma papasından çox katolik olmaq istəyir. Hətta Ermənistan, Fransanın prezidenti Emmanuel Macron təsəllini ki, Ermənistan çox erməli olmaq istəyir. Özünün Twitterlərini, bu dünyada bəlkə analog olmayan hadisədir. Hər dövlətin, bəli, rəhbəri üçün öz dili əsas dildir, dövlət dildir. O, Fransız dilində heç olmasa, hətta erməni pərəst mövqeyini ortaya qoya bilərdi. Hətta bunu etmədi, erməni dilində onlar yazdı, bəyan elədi. Və bunlar hamısı bir daha onu göstərir ki, Azərbaycan İslahlı Qüvvələri, bizim o şanlı ordumuz, öz Ali Baş Komandanı rəhbərliyi altında 44 gün ərzində sözün həqiqi mənasında yeni tarix yazdı. Bəli. İnanın ki, bəlkə kimlərsə belələr tapıla bilərdi. Bəlkə bu günləri qələbənin o əzəmətini və tarixini dərk etməsin. Təəssüf ki, belələr də ola bilər. Bəzən həmin insanlar o dağın yanında olanda onun uzağının və yüksəkliyini hiss etmək çətin olur. Amma uzaqlaşdıqca onun əzəmətini daha çox görürsən ki, dağ elə dağdır. Bu məntiqlə yanaşanda hesab edirəm ki, zaman keçdikcə, indi bir illiyi tamam olur bizim tarixi qələbəmizin, 10 illiyi tamam olacaq, 50 illiyi tamam olacaq, 100 illiyi tamam olacaq, artıq qərinələr, əsrlər keçəcək və gələcək nəsillər bu tarixi öyrənərkən bir fəxr və qürur hissi yaşayacaqlar. Bu nöqtəyi nəzərdən tarix sübut edir ki, belə tarixi və hərbi zəfərlər imza atan sərkərdələr öz adını təkcə öz xalqının tarixinə yazmır, həm də dünya tarixinə yazır, dünyanın hərb tarixinə yazır. Bu baxımdan Azərbaycan İstihbarat Qüvvələrinin Ali Baş Komandanı, bizim möhtərəm prezidentimiz İlham Əliyev Azərbaycan tarixinə deyil, dünyanın hər tarixini öz adını bir dəfəlik həkk eləyib. Bu aksiomdur, bunun ispatə ehtiyacı yoxdur və gələcək nəsillər bunu məsələ bu cür də qəbul edəcək və indiki nəsillər məhz bu cür qəbul edir. Bu bir həqiqətdir. Yəni, BMT Təhlükəsizlik Şurasının işləməyən qətnamələrini Azərbaycan həyata keçirdi və bu günlərdə dövlətimizin rəhbərinin müəyyən etdiyi siyasi kurs ondan ibarətdir ki, biz regionda sülh istəyirik. Biz regionda əməkdaşlıq mühitinin formalaşmasını istəyirik. Bunun üçün biz əməkdaşlıq əlini Ermənistana uzadırıq və uzadarkən də deyirik, Ermənistanın üzünə deyirik, gəl, böyük sülh sazişi, sülh müqaviləsi imzalayaq. Gəl, sərhədlərin delimitasiya və demarkasiyasını həyata keçirək. Gəl, biz kommunikasiyalar bərpa eləyək, biz dəhlizləri açaq, gəl bu min aralanmış ərazilərin xəritəsini bizə ver və nəticədə bir etimad mühiti formalaşsın. Axı biz bu ərazini tərk edib gedəsi deyilik, biz axı əbədi qonşularıq, istəsək də, istəməsək də. Bu reallıqdır və bu reallığı qəbul etmək lazımdır. Qonşular isə əbədi düşmən ola bilməzdir. Və bax, bu mövqey Azərbaycanın mövqeyidir və Ermənistan tərəfdən isə bununla bağlı hər iki müsbət bir stimullar yoxdur, amma hər halda Avqust ayının 24-də, yəni ki, biz məsələ müzakirə edəcəyik, siz artıq anonsunu verdiniz. Avqustun 24-də Ermənistan baş naziri parlamentə çıxış elədi və ölkənin 5 il müddətinə deməli inkişaf proqramını irəli sürdü. Və bu proqramda səhv etmirəmsə, artıq qadınların hərbi xidmətə çağrılması ilə bağlı belə deyək ki, nəzərdə tutulur. Orada belə bir bənd var. Haqlısınız. Bu nədən xəbər verir? Haqlısınız. Əvvəla bu proqrama toxunmamışdan öncə qeyd edeyim ki, Ermənistanda bu gündə o acı hərbi məğlubiyyətin təsirini göstərməkdədir. İnsanlar apatiya vəziyyətindədir. Sabahkı gün inamları yox və siyasi kataklizmlə bütün elementləri göz qabağındadır. Müqayisə üçün avqust ayının 24-də və 25-də Ermənistan parlamenti iclaslarına baxsanız, görəcəksiniz ki, əlbayaxı döyüşlər, bir-birinə butulka sıxmalar və yeri gəlmişkən butulka sıxanlardan biri də Ermənistanın keçmiş müdafiə naziri və Xocalı qətləmində əli qana batmış Ohanyandır, Ermənistanın keçmiş müdafiə naziri. Və onu özündən çıxaran səbəb də olub ki, iqtidar deputatlarından biri öz çıxışında qeyd edib ki, Ermənistanın pul müqabilində və telefon zəngi müqabilində hərbi xidmətdən əskərlər saxlayan, hərbi xidmətə göndərməyən bütün müdafiə nazirləri satqındır. Bu baxımdan görünür ki, o məşhur bizim bir ifadə var, deyir, yeməmsən, onda için niyə göynəyir? Ohanyan bunu dərhal reaksiya verir və qarşı tərəfə butulka sıxıb, su butulkasın. Və görünür ki, Ohanyan eyni işlərlə məşğul olub, yəni pul müqabilində hansı cinayət edirsənsə gedib və qarşılığında isə aynı effektinin üz-üzə qalıb. Aynı effekti, yəni aynıya baxıb gülürsən, o da gülür. Qaşqabağlısan, o da gülür. Yəni butulkanı atdı və ondan iki qal butulka ilə onun istiqamətinə həmin o su butulkaları atılır. Və Ermənistanda əslində belə demək mümkünsə bir butulka müharibəsi başlayıb. O da çox qəribə bir reallıqdır.
Və bunun ardınca artıq Ermənistanın baş naziri Nikol Paşinyan ölkəsinin 5 il müddətinə proqramını irəli sürüb, onu bəyan edib. Və bu da nə vaxt baş verib? Ölkəsinin yeni deməli nazirlər kabineti formalaşdıqdan sonra, artıq iyun ayındakı seçkilərdən sonra Paşinyan yeni hökumət formalaşdırdı. Hökumət tam formalaşdı. Hökumətin artıq keçmiş parlamentin spikeri Mirzayan oldu ölkənin deməli xaricilər naziri. Manasakanyan var idi, Ayvazyan var idi. İndi onu yeni keçmiş spiker əvəz elədik. O spiker ki, müharibə Ermənistan biabırçı məlub olduqdan sonra əhali onu az qalmışdı parçalasın. Və xeyli də beyin zədəsi almışdı. Döyülmüş əməli başdı. Və indi bu adam xaricilər naziridir və yeri gəlmişdi anti-Rusiya bəyanatları ilə də vaxtilə çox populyar və məşhur bir insan idi. Və belə olan vəziyyətdə indi cənab prezidentin də söylədiyi kimi bizə yeni hökumət köhnə baqajla lazım deyil. Bizə lazımdır yeni hökumət yeni baqajla, yeni təkliflərlə, yeni yanaşmalarla. Adın yeni hökumət qoyub, nazirləri dəyişib. Əgər köhnə xəttə istinad olunacaqsa, onun heç bir o xətt Ermənistanı fəlakətə gətirib çıxardı. Bu nöqtəyə nəzərdən yeni yanaşmalar olmalıdır. İndi sizin konkret sualınıza keçim. Artıq 5 il müddətində Paşinyan ölkənin yeni proqramı irəli və yeni hökumətin hazırladığı proqramdır. Burada diqqətdən yayınmayan bir sıra məqamlar var. Əvvəla birinci məqam odur ki, Paşinyan yenə də özünün o ziddiyyətli bir şəxsiyyət olduğunu, şəxsiyyət yox, ona şəxs deyərdim, olduğunu ortaya qoydu. Birincisi, bir yandan deməli, o sülhpərvər bir imicdə özünü təqdim etmək istəyir. Eyni zamanda əməkdaşlıqda maraqlı olduğunu göstərmək istəyir və müharibəni istəmədiyinin fonu yaradır. Eyni zamanda göstərir ki, delimitasiya və demarkasiya işlərinə başlamağa vaxtı gəlib çatdı, bunu təzir etmək lazımdır. Hətta bəzi ərazilərdə bu istiqamətdə müsbət tendensiyadan getdiyindən istinad edir. Hətta deyir ki, Sovet dövrünün xəritələrinə əsasən erməni və Azərbaycan silahlı qüvvələr geri çəkilməlidir. Yəni, bunlar müsbət yanaşmalardır. Eyni zamanda yenə də öz xislətinə qayıdıb deyir ki, imzaladığımız 10 noyabr və 9 noyabr və 11 yanvar sənədlərində heç yerdə dəhlizlər söhbəti yoxdur. Yəni, bu Laçın dəhlizi məsələsi bunların yaman yoxsuna haram qatıb. Bunlar yoxdur, amma bəli, var ki, deməli, Ermənistanın Azərbaycandan keçməklə Rusiya və İranla kommunikasiyası bərpa olunsun, bu yararlısın. Azərbaycanla üçün Naxçıvanla. Yəni, bu ikimizin də xeyrinədir, hər iki tərəf buna uduşlu vəziyyətlərdir. Bu kimi fikirlər səsləndir ancaq. Bizim üçün maraqlı bir cəhətlər var ki, mən sizin efirinizlə bunu xüsusi səsləndirmək istəyirəm və yeri gəlmiş ilk dəfədir deyirəm bunları. Birincisi, Paşinyanın bu proqramında heç bir yerdə siz rastlaşmasınız ki, böyük sülh müqaviləsinin imzalanması haqqında bir fikir olsun. Yoxdur. Üstəgəl 5 illi proqramdır. 5 illi proqramda belə bir ifadə yoxdur. Mötərizə içərisində yazılan müəyyən fikirdə tapa bilərsiniz ki, bu müəyyən mənada haradasa işarə ola bilər. Yəni, kommunikasiyaların bərpası, iqtisadi əlaqların bərpası, gediş-gəlişin təmin olunması, etimad mühitin yaradılması və s. Təbii ki, sülh müqaviləsi olmadan bunlar mümkün deyil. Dolayısıyla işarə ola bilər, amma heç yerdə Azərbaycanla sülh müqaviləsi imzalanma söhbəti yoxdur. Bu bir. İkincisi, yenə də Qarabağ ifadəsi yox, burada Arsaq ifadəsi istifadə olunur, terminoloji baxımdan istifadə olunur. Dağlı Qarabağ bəhs edilir, Dağlı Qarabağın statusundan bəhs edilir. Azərbaycan Prezidenti, Ali Baş Komandanımız dəfələrlə qeyd edir ki, daha status məsələsi bu qaldı cəhənnəmdə, bu görbəgör oldu, yəni bu məsələ daha yoxdur. Bir mənalı şəkildə bu yoxdur, status söhbəti yoxdur, bu deməli məsələni ortaya atır. İkincisi, artıq bu üçüncüsünü deyim. Birincisi sülh müqaviləsidir, ikincisi Dağlı Qarabağla bağlı. Halbuki cənab prezident də söyləyir ki, bu istilah bizdə yoxdur daha. Dağlı Qarabağ yox, Qarabağ var, Qarabağ iqtisadi zonası var. Ümumiyyətlə, daha bu kimi ifadə bizim dilimizdə yoxdur. Yəni, daha deməli, statusunu danışma mənasızdır. Ondan sonra fikir verirsə, Dağlı Qarabağ xalqı ifadəsi işlədir. Dağlı Qarabağ xalqı nədir? Var erməni xalqı və bu məsələdə Azərbaycan dövlətinin prinsipal mövqeyi var. Yenə də cənab prezident söylüyor ki, bu günləri Xankəndində bir 25 minə qədər erməni yaşayır. Onlar yolunu azdırılmış Azərbaycan vətəndaşlardırlar. Yolunu azdırılmış vətəndaşlardırlar. Var, bəli, bizim vətəndaşımız olan Azərbaycanlılar və Azərbaycan bizim vətəndaşımız olan ermənilər var. Söhbət onlardan gedir. Dağlı Qarabağ xalqı yoxdur, ola da bilməz. Bu üçüncü onun, necə deyərlər,
köhnə ampulada danışılardı. Və nəhayət deyir ki, Ermənistan Dağlı Qarabağ ilə, Dağlı Qarabağ xalqı ilə yeni formatlı münasibətlər quracaq. Yenə də Dağlı Qarabağ ilə, yenə Dağlı Qarabağ xalqı ilə hansı formatda, hansı yeni formatdan bundan söhbət gedə bilməz. Yenə də 5 illik proqramda köhnə deyək ki. Hə, bəli, bəli. Yəni bunlar hamısı onu göstərir ki, Paşinyan bir yandan çox maraqlı əməkdaşlı mühit olsun, çünki Ermənistan gələcəyi bundan asılıdır. Yox, bu həm bunu deyir və sonra da fikirləşir ki, buna görə təzyiqlər özdə qalacaq. Çünki məğlubiyyət ovqatından hələ Ermənistan cəmiyyəti çıxa bilməyir. Buna müəyyən zaman lazımdır ki, barışsın ki, o məğlubdur. Bəs bunun kökündə nə dayanır? Kökündə dayanır, bilsən, Paşinyan qalib gəlib, amma çox gözəl dərk edir ki, onun qalibiyyəti heç Ermənin xalqının olan sevgisindən bağlı deyil. Sadəcə pislərin içərisində o yaxşıdır. Sadəcə real vəziyyətdə revanşist gəlsə, o müharibə ovqatında olacaq. Müharibədən xalq da bezib, heç ordunun özü də yoxdur, fərarilər baş alıb gedir. Deyir, topun yox, topxana yox, kimlə, nə, hansı güclə bunu edəcəksən? Və bu məntiqlə də erməni xalqı əslində müharibə istəməyən Paşinyana səs verdi. Məğlub olan, amma revanşizmdən bəhs etməyən Paşinyana səs verdi. Amma revanşistlər yerindədir, iddialarında qalıblar, cəmiyyəti müəyyən səsini alada bilirlər. Bu baxımdan Paşinyan bir yandan əməkdaşlıqdan bəhs edir, bir yandan əlaqələrin bərpasından, kommunikasiyanın bərpasından bəhs edir, amma bir yandan da öz köhnə ampulasında və kütləyə işləyən fikirlər səsləndirir ki, Dağlı Qarabağ xalqı, Dağlı Qarabağ ərazisi, Ermənistan Dağlı Qarabağla münasibələ yeni formatda qurması. Halbuki Ermənistan Dağlı Qarabağ yox deyə Azərbaycanla münasibətlər qurmalıdır. Və Qarabağ da Azərbaycanın tərkib hissəsidir və bizim xüsusi iqtisadi zonadır, iqtisadi rayondur. Yəni bunu bu cür dərk etmək lazımdır. Yəni bu kimi ifadələr səslənib və yəqin ki, sizin verilişinin əvvəlində söylədiyiniz kimi bu proqramın diqqətdən yayınmayan cəhətlərindən biri odur ki, 5 illik proqramda erməni xanımlarının hərbi xidmətə çağırılması məsələsi öz əksini tapıb və əsaslandırmaya da baxın. Bunu onunla əsaslandırırlar ki, bu ideoloji bir konsepsiyada deyil, anti-ideoloji bir konsepsiyada deyil. Bu sadəcə o reallığına irəli gəlir ki, erməni əhalisinin sayı tərkibində qadınların xüsusi çəkisi var, onlar kişilərdən çoxdur və bu resursdan daha səmərəli istifadə etmək üçün qadınların hərbi xidmətə çağırılması. Ondan sual yaranır ki, niyə indiyə qədər bunu etmədiniz? 30 illik güya ki müstəqilliyiniz olacaq 30 illik. Niyə bu 30 il ərzində bunu etmədiniz? Proqramımıza xüsus salmadınız. 5 illik proqrama salsınız. Gəlin hər şeyi adı ilə çağırın. Adı ilə deyin ki, bəli, bu müharibənin gedişatında biz əməlli başlı məğlub olmuşuq, dil çökmüşük, bayrağı qaldırmışıq. Və belə olan vəziyyətdə bizim Ali Baş Komandanımız Can İlham Əliyev söylədiyi kimi 10 minlərdən artıq bizim fərarimiz var. Ordu darmadağın edilib, düzdür. Belə olan vəziyyətdə kişilər ölkəni tərk, gənclər tərk edib gedirlər. Bəyin, biraz rəqəm gətirim sizə, Ermənistan statistikasıdır. Bu ilin, 2021-ci ilin yanvar və iyul ayları ərzində Ermənistanı 515 mindən artıq insan tərk edib. Tərk edib deyəndə təyyarı ilə ayrı-ayrı ölkələrə gedib. Gedişin iki cür ola bilir. Gedişin bir gəlişi də olur, bir də var gəlişi olmur. Gedişin var iki tərəfli bilet alma, bir də var bir tərəfli bilet alma. Siz təsəvvür edin ki, Ermənistanın 515 mindən, yəni yarım milyondan çıxı insan bu verdiyi səbəblə bağlı xaricə gedib, onlardan bu 7 ay ərzində 43 mindən çoxu geri qayıtmayıb. Üstə gəl, bu bir aeroportundandır. İkinci Şirak aeroportu var. Oradan gedənlər isə 42 mindən çox səfərə gedən var həmin təyyarədən istifadə, həmin aeroportdan istifadə ediblər. 16 mini geri qayıtmayıb. İndi 43 üstə gəl 16 mində, bu 60 minə yaxındır. Yəni 7 ay ərzində təkcə təyyarə ilə 60 min adam xaricə gedib daha vətəninə qayıtmayıb. İndi bu pandemiya məsələsinə görə də qoru yollar bağlıdır. İndi özlərinin ilə, öz ekspertləri deyirlər ki, hələ təyyarə ilə 60 min 7 ayda qayıtmayıbsə, avtomobil yolu açılanda rəqəmin 5-6 dəfə çoxalacağı gözlənilir. Səbəb nədir? Səbəb odur ki, iqtisadi fəlakət, iqtisadi uçurum, insanlarda atopiya, apatiya, sabahkı günə inamsızlıq, suiqəst, özündən suiqəst halların kəskin artması, sabahkı günə insanların qəti inamı qalmayıb. Bir çoxları deyir ki, mən bu həyatı yaşadım, amma evlatlarım heç olmaz xoşbəxt olsun və lənətə gəlmiş ölkədə yox, başqa bir ölkədə uşaqlarımız üçün xoşbəxtlik tapaq və eyni zamanda müharibədəki biabıçı məğlubiyyət və yenidən müharibənin olması, təhlükəsinin olması, yalnız revanşistlərin davranışından bu qənaətə gəlirlər. Hətta bir çoxları gedəndə deyirlər ki, biz 3-cü Qarabağ müharibəsinin qurbanı olmaq istəmirik.
Və bu müharibə olarsa Azərbaycan ordusu da bizi tamamilə darmadağın eləcək. Hələ biraz hələ biraz Azərbaycan müəyyən reallıqları və Rusiyanın bu məsələdəki mövqeyini, xahişini, minnətini nəzərə alıb hələ bir müəyyən mənada məlum mövqeyini tutdu. Və belə olan vəziyyətdə deməli Ermənistan nə gözləyir? Ermənistan əgər hadisələr belə gələrsə, erməni əhalisinin daha böyük fəlakətlər gözləyir. Onda çıxış yolu nədir? Çıxış yolu ölkədən getməkdir. Yəni 7 ay ərzində 60 mindən çox insanı tərk edirsə, siz təsəvvür edin belə olan vəziyyətdə gedənlər kimlərdir? Yaşlı qoca insanlar yetmirlər. Gedənlər gənclərdir və gedənlər də kişi cinsində olanlar gedirlər. Deməli, Ermənistan hökuməti bu qənaətə gəlir ki, belə getsə, ordu üçün əsgər olmayacaq. İndidən tələm-tələsik bunu yolunu tapaq. Yolu da gənc qızların azı hərbi xidmətə çağırılmasıdır. Təsəvvür edirsiniz. Ermənistan bu situasiyanın üzrə qalır. Heç bir zaman tarixində bu vəziyyətə düşməmişdir. İndi həmin vəziyyəti yaşamaqdır. Bu nəyin təsdiqidir? Onun təsdiqidir ki, 30 illik onların işğalçı siyasəti bumerang effekti yaratdı. Ermənistan o günə gətirib çıxartdı ki, artıq qadınlarını hərbi xidmətə çağırma məcburiyyətinə qalıblar. Bu reallıq budur. Və belə olan vəziyyətdə hesab edirəm ki, İndi Azərbaycan Silahlı Qüvvələrin Ali Baş Komandanının Seynən Türkiyə verdiyi müsahibəsi, orada səsləndirdiyi fikirlər Ermənistan cəmiyyətində çox böyük bir təlaş yaradı. Ermənistan ictimaiyyətində. Təlaşın da o səbəb olub ki, Azərbaycan Prezidenti bir daha qeyd elədi ki, biz öz sülhpərvər təkliflərimizi Ermənistana təqdim etmişik, onlar masa üzərindədir, amma biz daimi o masa üzərində onu gözləyən deyilik. Deyilik və görünür kimlərsə Ermənistanda bu acı məğlubiyyətdən nəticə çıxarmadı. Belə olan vəziyyətdə biz qabaqlayıcı, önləyici və xəbərdar edici addımlar atmaq məcburiyyətində qalacağıq. Bunun mahiyyəti nədir? Azərbaycan Prezidenti bu sözləri deməklə hansı reallığı nəzərdə alır? Bu düşüncələr Ermənistanda bu günlər elə və rezonansa səbəb olub ki, artıq insanlar deyirlər ki, belə getsə Ermənistan hökuməti əvvəlki hakimiyyətlərin siyasətini davam elətdirsə, üçüncü Qarabağ müharibəsi ola bilər və bu Ermənistan üçün sözün həqiqi mənasında artıq fəlakətdir. Ondan oyanası yoxdur. Artıq uçurumun ərəfəsindir, amma uçuruma yuvarlanacaq. O səbəbdən də Ermənistanda bu beləcə emiqrasiya, qadınlar hərbi xidmətə çağırılması kimi fikirlər aktuallaşıb və bu bir daha Ermənistan cəmiyyətində çox ciddi siyasi və iqtisadi kataklizmlərin işarəsi və elementi kimi diqqətdən yayınmır. Təşəkkür edirik Elman müəllim. Ətraflı müzakirələrə görə sizə çox sağ ol deyirik. Sizə sağ olun, maraqlı suallar verdiniz. Çox sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bu gün də daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Azərbaycan Respublikası Milli Məclisinin deputatı, Yeni Azərbaycan Partiyası Təftiş Komissiyasının üzvü, siyasi elmlər doktoru, professor Elman Nəsirov idi. Sağ olun, gələn görüşlərə dək ən əsası özünüzdən müayət olun.